Əlyazmalar İnstitutunun binasında açılıb. Xalq arasında Tağıyevin qız məktəbi kimi tanınan həmin təhsil müəssisəsi Füzulinin qız qəhrəmanının adını daşıyır. Bu məktəbin adı nə idi? Bakı Qızlar Məktəbi. Bu düzgün cavab deyil. Düzgün cavab Leyli Məktəbi. Elxan, əgər siz bu suala düzgün cavab versəz, siz qalibsiz. 1876-cı ildə Gürcüstanda təsis edilmiş bu rus dilli təhsil müəssisəsi ibtidai məktəb müəllimləri hazırlayırdı. Onun Cəlil Məmmədquluzadə, Nəriman Nərimanov və başqa ziyalıları məzunu olduğu Azərbaycan şöbəsi Firudin bəy Köçərlinin rəhbərliyi ilə Qazax şəhərinə köçürülüb. Bu təhsil müəssisəsi necə adlanırdı? Qori müəllimlər seminariyası. Bu düzgün cavabdır. Elxan, ən güclü bənsizsiz və 1775 manatla gedirsiniz. Vəli, siz isə buranı əli boş dərk edirsiniz. Zəif bənd oyununa baxırdınız. Bu sadəcə bir oyun idi. Mən bu oyuna gələrkən qələbə çalmağa gəlmişdim.